Salam aleyküm. İranda nüvə obyektində, Natanz bölgəsində təxribat baş vermişdi və İranın nüvə zənginləşdirmə prosesi 90% çökmüşdü. Zənginləşdirilmiş uran öldürücü bir silahdır. Həmin gün İsrail Başbakanı Netanyahu və Mossadın rəhbəri və kəşfiyyat rəhbərləri birlikdə belə bir görüntü veriblər. Deyilənə görə üstü örtülü olaraq bu hadisəni biz törətmişik demək istəyiblər. Bu hadisəni İsrail üstlənə bilər, biz eləmişik deyə bilər. Ancaq bu üç insanın əl işarətindən bilmək olur ki, bunların üçü də əmrə tabi insanlar. Əgər hal-hazırda bunlar nüvə bazasını düşünərək bu vəziyyətdə dururlarsa, demək ki, bunların üçü də tabi olan insanlardır. Yəni demək istədiyim odur ki, İsrail devlətini heç də bu gördüyünüz insanlar idarə etmir. Düzdür, görüntüdə bunlardır. İsrailə qarşı düşmançılıq qazananlar da bunlardır. Yahudi millətinə dünyada nifrəti qazandıranlar da bunlardır. Amma ki, bu işləri görənlər, yəni kəşfiyyat rəhbərindən Mossad rəhbərini anladıq. Bunlar tabi olurlar başnazirə, dövlətə, rəhbəriyə. Bunların tabiçiliyi məlum anlaşılandı. Amma ki, Netanyahu'nun sağ əlinin qapalı olması idarə olunmasına bir işarədir. Əgər xatırlatsaq ki, Avropa və müasir mədəniyyətlərdə daha çox sol əlindən istifadə edirlər yemək, içmək. Bu insanların sağ əlində nümayişcəsinə tutduqları bu bakallar onların həqiqətən də çox böyük bir gücə tabi olduqlarını göstərir. Bəli, bölgədə böyük oyun oynanır. İsrail də o oyunun bir hissəsidir. Heç də oyun aparıcısı deyil, sadəcə düşmançılığı canına çəkən, özünə çəkən bir qüvvədir. Mən xatırlayıram, Ariel Sharon adında bir rəhbərləri var idi İsrailin, çox böyük nüfuz sahibi idi. Bir gün bir çıxışında Ariel Sharon dedi ki, biz artıq Fələstin torpaqlarına genişlənməyək, olduğumuz yerdə yetərli vəziyyətdə qalarıq deyə bir çıxışı var idi. Həmin çıxışdan 1-2 gün sonra Ariel Sharon xəstələndi, iflic oldu, idarə edə bilməz raportu verildi, adam 10 il sürünərək yaşadı, axırda vəfat etdi. Bu deməkdir ki, İsrailin siyasətini heç də İsrail daşımır, heç də yahudilər daşımır, heç də İsraildə görünən rəhbərlər daşımır. Siz İsraili, Mossadı, İsrail kəşfiyyatını barmağında fırladan hansı güc, hansı qüvvədir onu təsəvvürünüzə gətirin. Bu qüvvə heç Amerika ola bilməz, çünki Amerikanın rəhbəriyi 4 ildən bir dəyişmək ehtimalı var deyən, siyasətin istiqaməti dəyişə bilir deyən Amerika dünya rəhbərliyini üstlənə bilməz. Sadəcə Amerika həmin güclərin böyük bir köpəkləridir ki, onlardan fərqli-fərqli ölkələrə təsirlər edilir. Bu işin başında kim durur? Düşünəsi olsam, yalnız və yalnız bu işi İngiltərənin başında duran bir qurumdur. Tüm dünyanın idarəçiliyi onlardadır. Eləcə də İsrailinki, eləcə də Amerikanınki.